Bariyatrik cərrahiyyə nədir? Bu söz ən önəmli və ən effektiv sözlərdən biridir və bugün günümüzdə müasir Azərbaycan tibbində ən çox rast gəlinən simvollardan, ən çox rast gəlinən sözlərdən və ən çox soruşulan suallardan biridir. Bariyatrik cərrahiyyə baros həddindən çox təzyiq sözündən götürülmüş bir termindir. Yunan sözü olaraq həddindən çox çəkisi olan insanlarda aparılan əməliyyatlar üçün formalaşmış cərrahi adlardan biridir. Bariyatrik əməliyyatlar bu günlərin artıq çəki cərrahiyyəsi, piylənmə cərrahiyyəsi, arıqlama cərrahiyyəsi adı altında da müxtəlif adlarının bugün günümüzdə mövcuddur. Biz burada bariyatrik cərrahi termini dediyimizdə nəyə diqqət eləməliyik? Bugün ideal bir bariyatrik əməliyyat varmı? Bu sual bizi sən çox maraqlı suallardan biridir. Bariyatrik cərrahi əməliyyatlar zamanı biz neynirik ki, o xəstə arıqlayır? Bariyatrik cərrahi əməliyyatlar zamanı hansı xəstələrdə bu əməliyyatlar olunmalıdır? Kimlər bu əməliyyatlar üçün namizəddir və uğurlu namizəddir? Bunlar həddindən çox maraq doğuran, həddindən çox xüsusi effektlərə malik olan bir suallardır ki, biz bu sualları çalışıb bugün ciddi şəkildə açıqlama gətirərək, ciddi şəkildə gündəmə gətirəcəyik. Bariyatrik cərrahiyyə insanın arıqlamasından ötürü, öz normal çəkilərinə qovuşmasından ötürü aparılan cərrahi əməliyyatlardır. Qısa belə demək olar. Bariyatrik cərrahiyyə əməliyyatları zamanı biz nələr əldə edirik? Bariyatrik cərrahi əməliyyatlar zamanı, bunlar bir neçə növ əməliyyatlara bölünür. 1. Xəstənin qida almasını əngəlləyərək onların arıqlamasına gətirib çıxardan əməliyyatlar. 2. Alınan qidaların sorulmasını azaldaraq, sorulma yollarında aparılan hər hansı bir rekonstruktiv əməliyyatların olması ilə başa gələ bilən bir prosedurlar ki, bu zamanda artıq pasiyent, xəstə, yediyi qidanın müəyyən bir hissəsi sorulmur mədə bağırsaq tərəfindən. 3. Hər ikisini eyni vaxtda tətbiq edədiyimiz əməliyyatlar. Bütün bunlar 3 qrup adı altında bölünür və bariyatrik cərrahiyyə mövhumunun demək olar ki, yan budaqları kimi formalaşdırılmışdır müasir cərrahiyyəmizdə. Bariyatrik cərrahiyyə əməliyyatlar zamanı aparılan əməliyyatlar insanın öz normal sağlam çəkisinə qovuşmasının və eyni zamanda piylənmə nəticəsində, aşırı piylənmə nəticəsində, həddindən artıq ağır piylənmə nəticəsində əmələ gəlmiş bir çox yanaş gedən xəstəliklər, hansılar ki, bunlara ikinci tip şəkərli diabet, yağlı qaraciyər sindromu, həddindən artıq yağlı qaraciyər sindromu, qreyd 3, qreyd 4 mərhələdə olmuş yağlı qaraciyər sindromu. Oynaqlara düşən çəkinin və yükün artması hesabına əmələ gəlmiş degenerativ osteoartritlər istər oynaqlarda, istər onurğamızda. Yuxu apnoesi, yəni buna biz yuxuda boğulmalar deyə bilirik, yəni bu pasiyentlər çox rahat şəkildə gecə yuxusunu yata bilmirlər. Qanın yağlılığının, triqliseridlərin artması nəticəsində əmələ gələn ürək damar sistemi xəstəlikləri, təzyiqin yuxarı olması, koronar arter xəstəlikləri, bu tip və eyni zamanda reproduktiv sistem pozğunluqları, istər qadınlarda, istər kişilərdə və fiziyoloji dəyişikliklərlə baş verən bir çox patologiyaları özünə gətirən piylənmə kimi çox önəmli bir xəstəliyin müalicəsində tətbiq olunan cərrahi metoddur. Piylənmə bugün günümüzdə ən böyük problemlərdən və ən böyük xəstəliklərdən biridir ki, bugün Ümumdünya Səhiyyə Təşkilatının protokollarında piylənmə səssiz epidemiya adı altında gündəmə gəlməkdədir ki, və burada mütləq və mütləq 1991-ci illərdə 25-27 mart tarixində Ümumdünya Səhiyyə Təşkilatının verdiyi konsepsiyaya əsaslanmalıdır ki, bu konsepsiya 2006-cı ildə Dünya Səhiyyə Təşkilatının və Dünya Bariyatrik Cərrahlar Asosiasiyasının yenidən baxış nəticəsində kriteriyalara bölündü və bariyatrik cərrahiyyə termini artıq, həddindən artıq çəkisi olan, bədən kütlə indeksi 35-40 üzərində olan xəstələrdə birincili gündəmə gələcək arıqlamasından və o xəstənin sağalmasından ötürü effektiv cərrahi əməliyyat və cərrahi bir metod sayıla bilir. Kimlərdədir ki, artıq idma, dieta, fitness effekt verə bilir. Qısa olaraq bu çıxışımızın sonunda deyə bilirik ki, bariyatrik cərrahiyyə insan ömrünün orta statistik göstəriciləri görə 15 il artırır. Bariyatrik cərrahiyyə bugün günümüzdə piylənmənin və həddindən artıq piylənmənin müalicəsində və qalıcı effektiv müalicəsində yeganə cərrahi metod olaraq gündəmdədir və bariyatrik cərrahiyyə piylənmə kimi bir patologiyanın ciddi şəkildə müalicəsizin tətbiq edilən cərrahi əməliyyat növlərindən biridir.